Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Ukrayna Rusiya ilə NATO-ya üzv olmaqdan imtina məsələsini və Kırımın statusunu müzakirə etməyə hazırdır. Kanal AS xəbər verir ki, bunu Ukrayna Prezidenti Vladimir Zelenski deyib. Zelenski qeyd edib ki, hərbi əməliyyatlar dayandırıldıqdan və Rusiya qoşunları Ukrayna ərazisindən çıxarıldıqdan sonra danışıqlar olacaq. Azərbaycanın keçmiş Xarici İşlər Naziri Tofiq Zülfiqarov Türkiyə qəzetinə açıqlamasında Qarabağdakı məğlubiyyəti ilə Ermənistanda bütün tarazlıqların dəyişdiyini və böhranın günbəgün dərinləşdiyini bildirib. Kanal AS xəbər verir ki, Telegraf.com-un məlumatına görə o deyib, Qarabağda 25 minə yaxın erməni qalıb. Əvvəllər buradakı bütün qondarma rejimlər Rus agentləri tərəfindən idarə olunurdu. Qarabağdakı qondarma parlamentin qərarı da xaricdən yönəlmiş planın davamıdır. Bununla Ermənistan xaricindəki erməniləri qızışdırmağa çalışırlar. Prosesin məxfi aktoru da Rusiya Todayın rəhbəri və Moskvada çox fəal şəxs olan Margarita Simonyandır. Həm Qarabağ, həm də Ermənistan erməniləri Rusiyanın Ukraynada məğlub olmasından və zəifləməsindən qorxurlar. Müəyyən mənada özlərini qorumağa çalışırlar. Bu səbəbdən də Moskvanı Azərbaycana qarşı təxribata çəkməyə çalışırlar. Tofiq Zülfiqarovun sözlərinə görə Paşinyan rasional siyasətə üstünlük verib, həm ölkəsini, həm də hakimiyyətini qorumaq üçün Türkiyə və Azərbaycanla anlaşma axtarıb. Türkiyənin bütün regionda aktiv və qalıcı aktor olduğunu vurğulayan Zülfiqarov sözlərini belə davam etdirib. Paşinyan bu reallıq üzərində öz hesablamalarını aparmağa başlayıb. Bu Qarabağ lobbisini və müxtəlif ölkələri narahat edir. Fransa və İranda daxil olmaqla Rusiya həmişəlik burada qala bilməz. Bəzi geosiyasi təşəbbüslər və oyunlar sınaqdan keçirilə bilər, amma realpolitik göstərir ki, bu coğrafiya Türkiyəsiz olmayacaq. Türkiyə tezliklə Ermənistanda da olacaq. Həm də çox güclü fotmada. Ermənilərin başqa mümkün variantı yoxdur. Siyasi ekspert Əziz Əlibəyli isə Nəşrə Ermənistanda qeyri-adi prosesin getdiyini söyləyib. Qarabağ klanının liderləri Köçəryan və Sərkisyanın Paşinyandan qisas almaq üçün düyməni bastığına və gizli görüşlər keçirdiyinə diqqət çəkib. Köçəryan klanından olan Edqar Kazaryan, Avitik Çələbiyan adlı iki millət vəkili Paşinyanın Rusiya qüvvələrini gümrüdən çıxarmağa hazırlaşdığını iddia edib. Onlar Paşinyanı Qarabağın qalan ərazilərini Azərbaycana təhvil verməkdə, Türkiyə və Azərbaycanla yaxınlaşmaq üçün ciddi səy göstərməkdə ittiham ediblər. Həmçinin Paşinyanın Rusiya sülhməramlı qüvvələrinin Qarabağdakı fəaliyyətini uzatmayacağını iddia edərək Moskvaya mesaj veriblər. Paşinyana qarşı sui-qəsd və çevriliş də daxil olmaqla hər tərəfli plan hazırlayırlar. Rusiya Müdafiə Nazirliyinin Azərbaycan ordusu Ağdərə istiqamətində irəliləyib, əvvəlki mövqelərə qaytarılması üçün iş aparılır açıqlaması, ardınca separatçıların Azərbaycan ordusu əvvəlki mövqelərinə qaytarıldığı məlumatı manipulyasiyaya bənzəyir. Ruslara bölgəyə nəzarət etdiklərini nümayiş etdirmək üçün nümunələr lazımdır. Bu, həm də Qarabağdakı erməni əhalisinə hesablanıb. Fərrux məsələsi ilə erməni əhali arasında Rusiyanın təhlükəsizliyin qarantı imici zədələnib və onların bölgədən getmək istəklərini artırıb. Paşinyanın son açıqlamalarının ermənilərin getmək istəyinə xüsusilə təsir edəcəyi gözlənir. Belə bir məqamda Rusiya prosesin nəzarətdən çıxmasına qarşı informasiya üzərindən güc nümayişi sərgiləyir. Fərruxdan sonra demək olar ki, Rusiya Müdafiə Nazirliyinin hər gün Qarabağda Rusiya sülhməramlılarının məsuliyyət zonasında heç bir pozuntu qeydə alınmayıb açıqlaması da bundan qaynaqlanır. Arayk Arutyunyanın yeni təhlükəsizlik sistemi Rus sülhməramlıları ilə əməkdaşlıq çərçivəsində formalaşır, sülhməramlıların sayı artırılmalıdır kimi açıqlamalarına da vəziyyəti nəzarətdə saxlamaq cəhdi kimi baxa bilərik. Mövcud situasiya fonunda Bakının miqyasından asılı olmayaraq, istənilən həmləsi erməni əhalisinin əhval ruhiyyəsinə və separatçıların eləcə də Rus sülhməramlıların vəziyyətə nəzarət imkanlarına təsir edə bilər. Türkiyə Ukraynaya, İraqa və Livana kömək edir. Bugün Azərbaycan Qarabağda biz də varıq. Artıq keçmiş Türkiyə deyilik. Biz necə Cənub-Şərqə sabitlik gətirmişiksə, Suriya və İraqı da Amerika və Avropanın əlindən xilas edib, oraya sülh gətirəcəyik.
Kaim AS xəbər verir ki, bu sözləri Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu deyib. Biz Avropa və Qərb kimi etməyəcəyik. Uşaqların saçını, dərisini qara deyə ayırmayacağıq. Bugün biz bütün dünyaya köməklik göstəririk. Bangladeşə, Afrikaya qədər yardım edirik. Biz yox, millətimiz kömək edir. Biz millətimizin, dövlətimizin, ölkəmizin yardımına görə qürur duyuruq. Onların bugün bizim üstümüzə gəlməsinin bir səbəbi var, bizi bir-birimizdən, qardaşlığımızdan, dəyərlərimizdən ayıra bilmirlər, o bildirib. Rusiya Ermənistana silah tədarük etmir. AMİA AS erməni mediasına istinadən xəbər verir ki, etibarlı mənbələrin verdiyi məlumata görə 2021-ci ilin sonundan etibarən Rusiya Ermənistana silah və hərbi texnika tədarükünü dayandırıb. Moskvanın bu qərarının səbəbi məlum deyil. Lakin bunun ya Ukraynadakı hərbi əməliyyatlarla, ya da Azərbaycanın irəli sürdüyü müvafiq tələblə bağlı ola biləcəyi ehtimal edilir. Başqa bir məlumata görə Ermənistanın Müdafiə Naziri David Tonoyan bugün Gümrüdə bildirib ki, silah tədarükü Ermənistan-Rusiya kredit müqaviləsinə əsasən dayandırılıb. Müqaviləyə görə 200 milyon dollarlıq silah tədarükü tamamilə başa çatdırılıb. Britaniya xüsusi təyinatlıları Kiyev və onun ətrafında Ukrayna hərbiçilərinin təlimlərini bərpa edib. Alp Az bildirir ki, bu barədə TTMS-a Ukraynalı zabitlər məlumat verib. Belə ki, kapitan Yuri Mironenkonun sözlərinə görə, təxminən 2 həftə əvvəl Kiyevdə Britaniya xüsusi hava xidmətinin əsgərləri hərbiçilərə naftank əleyhinə sistemlərdən istifadə etməyi öyrədiblər. İki batalyonun zabitləri biri ötən həftə, digəri isə bir həftə əvvəl Britaniya xüsusi qüvvələrindən hərbi təlim keçib. Böyük Britaniya Müdafiə Nazirliyi bu cür əməliyyatları şərh etməmək qərarına istinad edərək Ukraynalı komandirlərin məlumatını təsdiqləməkdən imtina edib. Britaniyadan olan təlimatçılar əvvəllər Ukraynalı hərbiçilərlə işləyiblər, lakin fevralın ortalarında Krallığın Müdafiə Nazirliyi onları geri çağırıb. Daha sonra Departament Rusiya ilə Ukrayna arasında münaqişə olacağı təqdirdə Britaniyalıların döyüşlərdə iştirak etməyəcəyini bildirib. Xatırladaq ki, mart ayında Rusiya ordusu Yavarovski poligonuna beynəlxalq sülhün müdafiəsi və təhlükəsizlik mərkəzinə hava zərbələri endirib. Nəticədə 9 nəfər öldü, onlarla qurban var. Rusiya Lvov yaxınlığındakı beynəlxalq sülh məramlı və təhlükəsizlik mərkəzinə hücum edib. Orada əcnəbi təlimatçılar işləyir. Qurbanlar barədə məlumatlar dəqiqləşdirilir. Bu, Aynato sərhədi yaxınlığında sülh və təhlükəsizliyə qarşı yeni terror aktıdır. Bunun qarşısını almaq üçün tədbirlər görülməlidir. Səmanı bağlayın, deyə Ukraynanın müdafiə naziri Aleksey Reznikov vurğulayıb. Rusiyanın Ukraynada denasifikasiya və demilitarizasiya adı altında başlatdığı müharibə davam etməkdədir. Rusları Ukraynaya heç kim rəsmi olaraq bu əməliyyatları aparmaq üçün dəvət etməyib, Moskva bunu Donbasda yaşayan Rus əhalisinin müraciəti əsasında etdiyini deyir. Bunlar öz yerində və hazırki mövzumuzun hədəfi deyil, amma Rusiyanın rəsmi olaraq demilitarizasiya kimi öhdəliyi həqiqətən də var. Bu öhdəliyi isə 2020-ci ilin 10 noyabr sənədində üzərinə götürüb Rusiya Prezidenti Putinin öz dəstixətli mübarək imzası ilə. 44 günlük müharibənin yekunu olaraq 3 ölkə arasında imzalanmış sənədə əsasən Rusiya Qarabağda erməni əhali məskunlaşdığı bölgədə demilitarizasiya işi üçün görəvlənib. Demilitarizasiya termin olaraq adətən ölkələrin silahsızlaşdırmasını nəzərdə tutur. Qarabağ dövlət deyil, Azərbaycanın ayrılmaz hissəsidir. Ermənilərin müharibədən sonra buraya qayıdıb dinc məskunlaşması öhdəliyini yerinə yetirəcək əsas dövlət də Rusiyadır. Bunun üçün 2000-lik qoşunu və hərbi texnikası ilə Azərbaycan ərazisində mənzillənməsinə qərar verilib. 5 illik müddətinə həm də sənəd ortadadır, imzalar da oradan qaçmayıb. Amma görünən budur ki, Ukraynanı demilitarizasiya etmək istəyən Rusiya Qarabağda üzərinə götürdüyü öhdəliyi yerinə yetirmir. Bunu müharibədən dərhal sonra sezmək mümkün idi. Bəzi silahlı ermənilər Laçın koridorundan sızaraq Xocavənddə peydə olmuşdular. Azərbaycan ordusu onları zərərsizləşdirdi. Ehtimal etmək olardı ki, Rusiya hələ bölgəyə tam vaqif deyil, postlar yeni qurulub və s. Təəssüf ki, 2020-ci ilin 10 noyabrından keçən müddətdə də Rusiya əsas vəzifəsini erməni hərbi birləşmələrinin və Qarabağın silahsızlaşdırılması istiqamətində heç bir addım atmır. Əgər erməni silahlıları Xankəndində və ətraf bölgələrimizdə qalacaqdırsa, müharibəni bitirməmək də olardı. Onları Azərbaycan ordusu gəldikləri dəliyə soxmaq gücündə idi.
Sülhə razılaşdıq, sənəddə imzaladıq ki, Rusiya sülh məramlıları erməniləri silahsızlaşdırmalıdır. Yoxsa sülh məramlıların oraya gəlməsinə və mənzillənməsinə nə ehtiyac vardı ki? Sülh məramlıların ona görə silah və texnika gətirməsinə razılaşdıq ki, onları sülhə əsas təhlükə olan silahları zərərsizləşdirmək üçün istifadə etsinlər. Daha deyilmədi ki, erməni silahlıları Rusiya əskərlərinin və tankların arxasında daha da yerlərini möhkəmlətsinlər, regiondakı kövrək sülhə əngəl olsunlar. Erməniləri kənar müdaxilələrdən qorumaq da sülh məramlıların görəvidir, amma silahlılarını himayə etmək əsla. Bu fotoya diqqətli baxın. Bir gün əvvəl Qarabağdakı quldurbaşı Araik Arutunyanın Müdafiə Nazirliyində yüksək rütbəli komanda heyəti ilə görüşündən çəkilib. Bu durumu demilitarizasiyanın fotosu. Əslində, Araik Xan kəndindən çoxdan rədd edilməli idi, bölgənin silahlılardan təmizlənməsi ilə ondan başlanmalı idi. Fəqət o, yenə əsas qızışdırıcı qüvvə olaraq qalır. Əsas silahlılar onun ətrafında cəmləşir, təşkilanlanırlar. Rusiya bölgədə bunları görmürsə, o zaman ya kördü, ya da bizi avam hesab edir. Arutunyan o qondarma toplantıda çox ilginc bir cümlədə işlədib. Sitatı erməni saytından olduğu kimi təqdim edirəm. Açıq prezidenti təhlükəsizlik məsələlərindən danışarkən bir daha bütün müdafiə proqramlarını Artsaxda yerləşən Rusiya sülh məramlı qüvvələrinin funksiyaları ilə əlaqələndirilməli olduğunu vurğulayıb. Piri, yəni qeyri-qanuni silahlı birləşmələr Rusiyalı sülh məramlılarla əl-ələ verib təhlükəsizliyi təmin edəcəklər. Rusiyalı əskərə su, siqaret, araq ardınca dükana göndərməyə əlaltı erməni lazım ola bilər. Ermənilər xislət olaraq bu işə yarayırlar, yarınırlar. Amma bu əlaltılıq deyil artıq, qanunsuz ordu ilə qanuni Rusiya ordusunun birləşməsi ortaq işbirliyi deməkdir. Araq öz başına bu fikri işlətməz. İlyarımda Rusiya komandanlığına kim gəldi gedibsə, onlarla cür qol boyun olub. Deməli, Rusiyalılarla razılaşdırıblar ki, birgə xidmət etsinlər, erməniləri birgə qorusunlar. Amma 10 noyabr sənədində erməni əhalini qorumaq deyə bənd yoxdur. Sülhü qorumaq, asayişi qorumaq var. Rusiya isə bölgəyə gəldiyi gündən erməniləri qorumağı cəhənnəmə onlarla göründüyü kimi birləşiblər. Kimə qarşı? Əlbəttə ki, Azərbaycan əskərinə qarşı Rusiyanın 10 noyabr sənədinin icrasına qayıtması lazım. İndi hər tərəfdən ciddi beynəlxalq təzyiq altında olan Putin iqtidarı Qarabağ məsələsində də özünü təcrid etməməlidir. Ukraynada bacarmasa da Xankəndini silahsızlaşdırmaq bir günün işidir. Bacarmırsa çəkilsin, Azərbaycan ordusu bu işi görsün.